لم أستحيك في الخلاء ولم أراقبك في الملاء. Ebu Hamza Sumali duasının şerhi. Ve bu duada bugün bir metoda toxunulur. Necə Allah'dan istemek olar, Allah'la ne cür danışaq, hacetlerimizi Allah'dan ne cür istəyək. Duanın bir hissəsində, yəni bugün danışacağım hissəsində həmən mövzuya toxunulur. Dünən biraz demişdim və bugün də genişləndirirəm. Bu hissə giləylənməkdən ibarətdir. Hacət istəməmişdən öncə giləylənmək. İnsanın özündən giləylənməsi, əlbəttə. Və proses necə baş verir? Giləylənmək necə olur? Birinci mənfilərvi gətirirsən önə. Mənfilərindən danışırsan Allahın huzurunda. Sonra bir neçə müsbət məsələyə toxunursan. Sonra niyə günah eləmişsən, onun səbəbini izah edirsən. Daha sonra da ilahi yardım sənə üst tutur. Proses belə gedir. Və Allahın huzurunda giləylənmək özü xoşbəxtçilikdir, hətta deyərdim. Böyük bir neymətdir. Əgər mən bugün Allahın huzurunda giləylənə bilirəm sözümdən, doğrudan da yaxşı bir haldır. Və siz elə başa düşmüyün ki, insan giləylənir və tövbə edir, tövbə edəndən sonra Allah mükafat verir. Xeyr, belədir, amma bu azdır. İnsan giləyləndə özündən Allahın huzurunda məqamı ucalır. Sən ki başladın özündən giləylənməyə, artıq Allahın huzurunda məqamın ucalmağa başlayır. Sanki Allah səndən çox xoşu gəlməyə başlayır və xüsusi inayət olur sənə qarşı. Allahın da huzurunda eyibləri açmaq yaxşı bir şeydir. Öz eyiblərimizi açmaq çox gözəl bir şeydir. Biz bəzi vaxtlar görürsünüz, adam istəmir heç nəyini, heç kəsin yanı danışsın. Hətta normaldır, hər şey adam danışmaz deyirlər. Hədisdə var, dostuva hər şey danışma. Bütün sirləri açma, bir-iki məsələni saxla. Ola bilər ki, sabah o dostun sənə düşmən olsun, gedər orada-burada danışmağa başlayar. Hətta davamında hədisin söylənir ki, düşmənlə düşmənçiliyə eləyəndə bir həd soq, bir həd saxla. Bütün pərdələri yırtma, bütün sərhədləri aşma. Ola bilər ki, həmən düşmən bir vaxt sənə dost olsun, sonra elə olmasın ki, gözünün içinə baxa bilməsin və sən də onun gözünün içinə baxa bilməsin. Bir hədd var, onu saxlamaq lazımdır. Hətta düşmənçilikdə də o, bu mühüm məsələlərdəndir. Amma Allahın huzurunda eybi açmağın eybi yoxdur. Onsuz da biz günahı eləməklə, eybi eləməklə uduzmuşuq. Amma giləylənməklə niyəyək? Nəsə qazanaq da. Onsuz da günah eləmişik, uduzmuşuq. Amma bir giləylənməklə də o günahdan nəsə qopardaq. Nəsə udaq. Bu eybi yoxdur. Və İmam Səccad bizə belə başı salır, buyurur, belə giləylənin özümüzdən. Deyin, ilahi və Rəbbim, mən elə bir bəndəyəm ki, xəlvətdə səndən həya eləmədim, aşkarda da bəndəçilik hüququm pozdum. Xəlvət vaxtlarım oldu, orada səndən həya eləmədim, gördüm, heç kəs məni görmür, günah elədim. Aşkarda da insanların içərisində olanda bəndəlik hüququm qorumadım, bəndəlik hüququm pozdum, mən belə bir bəndəyəm, ya Rəbbəd aləmin. Yaxşı bir iş görmədim. Aşkarda elə işlər gördüm bəzi vaxtlar ki, hətta bəraət qazandırdım özümə ki, mən onsuz da gizlində də beləyəm, aşkarda da elə qoyub belə olum. Başladım, gizlində elədiyim günahları başladım aşkarda eləməyə. Bu səhv fikirdir və səhv düşüncədir. Mən belə işlər görmüşəm aşkarda, ya Rəbbəl aləmin. Görürsən, nə qədər pis işlər gördüm ki, nə qədər insanlar bəlkə də namaza gəlmək istədi, mənə baxdı, namaza gəlmədi. Xanım da desin, görürsən, mən hansı işləri gördüm ki, hicablı xanımlar desin bu sözləri hərdən özünə, indi hamısına da aid deyil. Görürsən, mən nə iş gördüm ki, bir nəfər hicaba riayət eləmək istədi, amma məni görəndən sonra hicaba nifrət elədi. Allah, mən bəraət qazandırmıram belə insanlara. Onlar düz eləmirlər. Səhv eləyirlər. Amma mən özümə də bəraət qazandırmaq istəmirəm. Mənim də onların bu haqq yoldan uzaqlaşmasında az əməyim olmadı. Mən bunu istəyirəm deyim. Onlar səhv addım atır, əlbəttə səhv addım atır. Amma mən də düz addım atmamışam. İstəyirəm deyim, səhvdə mənim də əlim var. Özümü kənara çəkməyim. Özü bax belə danla.
İlahi, özümü danlayıram, özümdən giləylənirəm. Çünki bəzi vaxtlar olub ki, mənə müsibətlər üz tutdu, o qədər cürətləndim sənə qarşı, başladım səndən giləylənməyə. Özümdən giləylənməyə əvəzinə səndən giləyləndim. Dedim, neynəmişdim ki, sənə mənə belə bir müsibət göndərdin? Mən kimə pisi eləmişəm ki, mənə bu müsibət gəldi? Bu cürət də Allahın huzurunda. Bu cürət eləmək də Allahın huzurunda. Bəzi vaxtlar biz uşaq kimi oluruq. Ana acı dərmanı verir, anadan acığımız gəlir. Uşaq kimi olmuşuq. Ana acı dərmanı verir, acığımız gəlir. İçmək istəmirik. Amma diqqətlə baxsaq, iki məsələni görəcəyik. Biri budur, o acı dərmanın sonu yaxşıdır, şirindir. O acı dərmanı içirsən ki, sağalasan. İkinci də budur ki, ana məgər sənə acı dərman vermək istəyirdi. Sən ananın sözünə qulaq asmadın, soyuq havada o yana qaçdın, bu yana qaçdın, xəstələndin, indi ana məcburdur öz əlləri ilə gətirsin, sənə acı dərman versin. Ana neynəsin? Ana niyə qınırsan? Biz iyi ki, günahlar elədiyik, ruhumuz xəstələndi, bəla göndərir Allah bizə sanki, o acı dərmanları göndərir ki, biz sağalaq. İndi biz də Allaha qınırıq. Ana niyə göndərdin? Çünki bizim baxışımız səhvdir, yerli köklü səhvdir. Biz elə bilirik, bəla yalnız pis insanlara gələr. Və kimə ki, maddi rifah tutdu, o yaxşı insandır. Bizim baxışımız bəzi vaxtlar belədir. Kimisə bəla gəlibsə, o pis insandır. Hətta bəzi vaxtlar qınıyır görsən kimisə. Gördün, başıma nə gəldi, Allah övladı valdı əlindən. Pis deyir, bu elə bilirik ki, kimə bəla gəldi, o pis insandır. Quranın məntiqidir. Quranın kərimdə Allah Taala qınıyır belə insanları. Bəzi insanlar var, onlara neymət verirəm, neyməti verəndən sonra başlayır özü ilə öyünməyə. Deyir, əgər hörmətli olmasaydım Allahın huzurunda neymətləri verməzdik mənə. Bəlanı da göndərəndə Allahı qınamağa başlayır, Quranda ayət. Amma baxışın səhvdir, baxışımız səhvdir. İlahi, ilahi, yenə danlayırsan özümü. İlahi, mən elə bir insanam ki, günahımın bağışlanması ilə bağlı mənə müjdə veriləndə dedilər sənə ki, məsələn, gəlmişik, bizə deyirlər, sənə Allah bağışlayacaq, narahat olma. Günah eləmişsən, bəli. Allah səni bağışlayacaq. Bizə belə deyəndə biz daha o günahı tərgidmək əvəzinə getdik təzdən o günahlar eləməyə. Çünki rahatlaşdıq. Dedik, onsuz da bağışlayacaq da bizi. Mən özümdən sənə sığınıram və özümdən sənə giləylənirəm, ya Rabbəl aləmin. İlahi, tövbə üçün mənə möhlət verdin, amma mən yenə günahlardan əl çəkmədim. Allah bəzi vaxtlar bizə möhlət verir. Hətta günah eləyirik, mələklərini tapışırır, hələ yazmaya, tələsmə. Bir 5-6 saati yazmayın, bir neçə saati yazmayın. Allah istəyir möhlət versin bizə. Biz tez o günahın tövbə eləyə heç yazılmasın da dəftərimizə, amma insan görsün tövbə eləmək istəmir. Allah bəzi vaxtlar dünyada ikən bizə möhlət verir. Deyir, vaxtıdır tövbə elə, amma insan can üstünə düşəndə tövbə eləmək istəyir. Bu da yanlışdır. Yanlışdır. Mən xəbər göndərdilər bir neçə müddət bundan qabaq. Gəldim, məsciddə əyləşmişdim. Gəldilər, deyirlər, xahiş edirik, tez elə, bir nəfər can üstündədir. Bəs namazın sözlərin tez bizə ver, biz gedək ona çatdıraq, namaza başlasın. Mən hələ deyənə qədər zəng gəldi buna ki, dünyasını dəyişdi. Çatdıra bilmədik. Allah verirdi də möhləti bizə. Firon qərq olan kimi, Firon eşidmişsiniz tarixdə, Quranda ayədir. Hətta izə ədrəkəhul qərq, Firon suyun içində qərq olandan sonra bir sənə dedik, qal, aməntu. İlahi iman gətirdim ha. Ənəhu la iləhə illəllah. Ənəhu la iləhə illə əlləzi amənət bihi bənu İsrail və ənə minəl muslimin. Mən iman gətirdim, ya Rəbbəl aləmin. İman gətirdim, bəni İsrailin iman gətirdiyi Allaha. Yəni, sənə iman gətirdim. Söz verdim və ənə minəl muslimin. Mən sənin hüzurunda təslim oldum. Allahın cavabı üstün oldu. Ayədir. Əl-an. İndi iman götürdün. İndi gecikmisən axsan. Ölüm mələyi başının üstündə iman gətirmisən. Sən fironluq edirdin. Deyirdin, ənə rabbukumul ələ. Mən bu yeryüzündə Rəbbəm. Özdə böyük bir Rəbbəm. Mən idarə edirəm bu aləmi.
Mən sən elə deyəndə Peyğəmbərimi sənin huzuruna göndərdim ki, səni islah eləsin. Özə tapşırdım Musaya dönə-dönə ki, ged onu ilə mülayim davran, bəlkə islah oldu. Mən o Allaham. Mən sənə möcüzələr göstərən Allaham. Mən sənə rəhm eləmək istəyən Allaham. Gör, nə qədər sənə möhlət verdim mən. Əl-an, indi, vəqəd əsəytə qəbl, biraz öncə üsyan edirdin ki, və kuntə minəl mufsidin və əlündən gələn nə fəsad var idi eləmişdin. Gecikdin sən, qəbul olmadı. Can üstündə tövbə yoxdur ki, can üstündən bu mənadakı ölüm mələyi gəldi adamın başınıza, diyandı nə tövbə. Yine bir adam xəstələnər, istiğfar eləyər, Allah bağışlayar. Amma ölüm mələyi gözüm görür, orada tövbə edirəm. Bu tövbə qəbul deyil. Bax, belə başlayırsan özündən danışmağa, özündən giləylənməyə, özündən narazı olmağa, belə bir məqamda keçirsən digər məsələlərə. Digər məsələyə keçməmişdən qabaqda bir kəlimə deyil İmam Səccad burada. O da budur, ilahi. Sən mənim günahlarımı elə bil unutmusan, məndən belə davranırsan. İlahi, günahlarımdan vazkeçdün, sözə baxın. Cənnəbtəni, hətta ki ənnəkə istəhyeytəni. Mənə bəlanı göndərmədün, sanki həya elədün məndən. Allah bəzi vaxtlar insandan həya elir, insan həya eləmir. Allah deyir, sən həya elədün, mən həya eləmədim. Sən belə bir Allahsın. Bunları danışandan sonra keçir başqa məsələyə. Allah, bu mənim mənfilərimdir. Amma mənim bir neçə müsbət tərəfim də var. Müsbət tərəfim də çox da elə də müsbət deyil ha. Amma o mənfinin yanında biraz müsbətdir. O da budur ki, ya Rəbbəl aləm, mən ki bu qədər günah elədim, sən möhlət verdin, tövbə eləmədim, əlimdən gələn üsyan elədim. Allah, bunun mənası bu deyil ha, sənin İlahlığı danıram, sənin rəbliyi danmışam, sənin Allahlığı danmışam. Bunların heç biri deyil ha. Mən bilirəm, sən gündə nə qədər namaz edirəm, əlhamdülillah, Rəbbil aləmin. Sən aləmlərin Rəbbisən. Mən bunu dərk eləmişəm. Mən günah eləyəndə sənin rəbliyi danıb günah eləməmişəm, ya Rəbbil aləmin. İlahi, ikinci tərəf. Mən günah eləyəndə sənin əmrlərini yüngül saymamışam. Deməmişəm, boş-boş danışmışsan, nəuzubillah. Namaz nə deyə, oruz nə deyə, boş şeylərdir bunlar. Allah, heç vaxt belə deməmişəm mən, bu cürət eləməmişəm mən. Hətta mən dərk eləmişəm, namaz çox gözəl bir şeydir. Mən dərk eləmişəm, ibadətlər gözəl bir şeydir, insanlara xidmət eləmək gözəl bir şeydir. Mən bunları dərk eləmişəm, ya Rəbbəl aləmin. Nəinki yüngül sahib günah elədim. İlahi, üçüncü tərəfi də deyim sənə. O da budur ki, elə çıxar birdən ki, sanki vəədlər vermişsən ki, günah elə söz cəhənnəmsiz gözləyir. Mən də o vəədlərə inanmamışam, günah eləmişəm. Vallahi o da deyil. Mən inanıram cəhənnəm var. Və mən dərk eləmişəm ki, pislik eləsəm, özümə qayıtacaq. Bunları da bilirəm mən. Bu müsbət tərəflərindir. Gətirdin önə. Adamla bir sual verərlər, yaxşı sən ki, bunları dərk eləmişsən, müsbət tərəfləri başa düşmüşsən, bəs niyə günah eləmişsən? Səbəbləri deyilsən indi. Üsluba baxın, səbəblər deyilir. İlahi, birinci səbəb bu idi. Səvvələtli nəfsi. Özümü aldatdım. Nəfsim mənə aldatdı. Nəfsim mənə pisi yaxşı göstərdi. Çox təəssüf. Biz nə qədər günahlar var ki, onları yaxşı bildik elədik. Dindirirsən pis eləyəni, deyir, mən pis iş görmədim, mən yaxşı iş gördüm. İnsan pis iş görəndən sonra don giyindirir. Don giyindirir, həqiqətən belədir. Fikir verin, pis işi görür, başlayır don giyindirməyə. Yaxşı sözlər demək özü üçün. Savvalət nəfsi. İlahi, qələbəni həvay. Bəzilərini yaxşı bildim, etdim. Bəzilərini də bilirdim, pis də etdim. Amma bilirsən, niyə etdim, istəmirdim eləyim. O qədər zəif idim ki, nəfsim mənə qələbə çaldı. Zəifliyidən elədim. İkinci səbəb ol. Meyllər, istəklər məni aldatdı. Nəyin ki, mən diyandım sənin huzurunda, vuruşmağa qalxmamışdım mən. Qələbəni həvay. Həvav istək məni aldatdı. Üçüncü buyurur, Ə'anəni aleyhə şiqvəti. Allah günah kələmişəm, bədbəxtəm, ona görə eləmişəm.
Başa düşməmişəm niyə günah eləmişəm. Bədbəxtlikdən günah elədim. Bədbəxtlikdən günah elədim. Dördüncü də bilsən niyə elədim Allahım. Dördüncü də budur ki, qarrəni sitruk. Günah elədim, örtdün. Günah elədim, örtdün, mən pis öyrəşdim. Gördüm sən eyblərimi örtürsən. Düzdə eləm, adımıram, bəraət qazandırmıram, səhv eləmişəm, mən belə eləməməliydim ki. Elə bir nəfərə gelsən, qəlbin sındırırsan, sonra gəlsən, sən mənə halal elə, o deyib bağışladım. Mülayim insandır. Sonra görsən, elə bu bağışlayandır, orada qıybətini deyib, burada qıybətini, orada qıybətini, sonra gəl mənə bağışladım, bağışladım. Bağışladım. Sonra deyir, ay qardaş, axır bir dəfə deyir, niyə günah, bu niyə mənim qıybətimi eləsən? Deyirsən, qardaş, inan ki, sən o qədər mənə bağışlayansan, mülayimsən, elə mən də deyirəm. O sənə bir dənə kəlimə deyir, o da budur ki, bu mənim insanlığım, bu mənim insaniyyətim, sənə nə qalıb? Sənə bir addım at da, Allah da bizi ilə belədir, elə örtür, biz elə bilir, elə belə də örtməlidir. Heç kimə də deməməlidir bizim günahımızı, açmamalı da bizim günahımızı, xeyr, belə deyil. Bir hədd var, o həddə gəldi çatdı, insan açar Allah-u Teala. İlahi, mən bu halından gəldim, günah elədim və səhv düşündüm, günah elədim. Nəfsim məni aldatdı, pisi yaxşı göstərdi. Kimə də baxırsınız, baxın, doğrudan deyirəm bu sözlərini, pis eləyəndən sonra yoxdur. Şərab içənə deyirsən ki, niyə şərab içirsən, cavab verəcək bəzilərinə aid edirəm. Şərab içirəm, mən mülayim oluram, başlayıram insanlarla gözəl davranmağa. Hicaba riayət eləməyən xanıma deyirsən, niyə hicaba riayət eləmişsən, deyəcək, gördüm də bəzilərini, yozdu. Yalan danışan, deyirsən, niyə yalan danışırsan, deyir, yalan danışmasam dostum məndən inciyəcək, həyifdir, o dostluğumuz var, ünsiyyətimiz var, pozulmasın. Hələ bir cür yozur, hələ bir cür vəziyyətdən çıxır, hələ bir cür özünü bədbəxt edir. Günah yozmaq o qədər insanın sevdiyi bir şeydir ki. Eləyir yozur, eləyir yozur. Belə insan islah olmayacaq. Bu haldan geçsə insan islah olmaz. Amma çalışaq yozmayacaq. Çünki eləyəndən sonra deyə Allah bilməmişəm, səhv eləmişəm. İndi elədim, attım, attım. Amma sənə tərəf gəldim. Yusuf peyğəmbəri qardaşları quyuya atanda, ataları bir suyu Yusufə nə dedi? Ataları qardaşları nə dedi? Dedi, qal, bəl savvalətə ləkum ənfusukum əmra. Sözü nəfsiniz aldatdı. Pisi sizə yaxşı göstərdi. Yusufun qardaşları Yusufu quyuya atanda bir niyyətləri də bu idi ki, Yusufu ki, ataları çox istəyirdi. İstəyirlər, ataların məhəbbəti yalnız bunlara olsun. Apardılar, quyuya atdılar qardaşını ki, ataları bunları çox istəsin. Zəhində düzətmişlər özləri üçün, dəlil sübut. Atamız Peyğəmbər qoy, bizi çox istəsin. Nə yaxşı bir şeydir bu? Maniyə kimdir? Yusuf. Yusuf aradan qaldıraq. Çox qəribə bir insandır. Bunun haqqı cümləli deyirəm, başqa vaxtlar izah verirəm. İnsan ucalmaq əvəzinə görür bir nəfər ucalıb hörmətdə olub. Özü də ucalsın, hörmətdə olsun. Bunu eləmir, ucalanı yıxır yerə. Qabil, Habil bilsən niyə öldürür? Deyir, niyə sənin qurbanın qəbul olmalıdır, mənim qurbanım qəbul olmamalıdır. Ay, Qabil, Habili niyə öldürürsən? Get, sən də mənəviyyatda yaşa, sənə də qurbanın qəbul olsun. Biri ucalır, bu ucala bilmir, bu ucalmaq əvəzinə o da yıxır. Sən də Yusuf ol, sən atan çox istəsin. Bunun dərmanı, bunun çarəsi bu deyil ki, Yusuf aparat quyuya. Quyuya atdın, benim Yaqub Peyğəmbər Yusuf istəməyəcək. Gözləri kör oldu ki, ağlamaqdan. Nə qazandın ki? Pislə yaxşıya çatmaq istəyirdin. Günah yolundan müqəddəs hədəfə qeyb çatmaq istəyirdin, günah yoluna müqəddəs hədəf olur. Baxır cavan ora, bura, ora, bura ki, deyir, sonunda da deyir ki, ailə qurmaq istəyirəm, ona görə ora, bura baxıram. Bunun yolu budur. Günaha bax, günaha bax, haram elə, axırında sonra, belə don giyindirir də insan özünə. Necə don giyindirir ki? Amma cavab verir. Buyurur, mən günahları eləyəndə, deyir, bax, belə danış Allahım, Allah, dərk elədim ki, bəzi pislər eləmişəm, yaxşı adı ilə. Yaxşı adı ilə eləmişəm. Amma da bundan sonra eləməyəcəm. Pisimi yozmayacam. Səndən də hacətlərimi istəyirəm. İmam sizə bugün bir dənə üslub öyrətdi. Sizli bizli hamımıza, xoşvalımıza. Danışmaq istədiniz, yolun dedim sizə.
Bir üslub da bugün dedim size. Ramazan ayının 12'si. Üslubun biri, cileylenme. Necə? Öz mənfilərini getirirsen. Sonra bir iki tane müsbət tərəfi tapırsan. Ondan sonra niyə günah eləmirsən? Səbəblərini tapırsan, Allah'ın huzuruna koyursan. Ondan sonra deyirsən, Allah, mənə bağışla da bilmədim, səhv eləmişim. Sonra deyirsən, Allah, neyse isteyim de var səndən. Buyur, ben de işitirəm səni. Allah'la belə danışın. Allah bizi həqiqi bəndələrindən qərar versin inşallah.